Çok görkemli bir İngiliz şairi Henry Longfellow var. Garibe bir şairdi ve onun poezyasında çok büyük metafora var. Mesela şiirlerinden biri Yağışlı Gün. Adi okucu hemen diyor ki Yağışlı Gün'de ne olabilir maraqlı? Ama o Yağışlı Günü getirip Longfellow o dereceye çatdırıb ki, her bir təbiyyatla insan bir böyük vəhdətdə olub. Və o Yağışlı Günün insana necə təsir etdiyini göstərir. Mən bunu tərcümə elədim. Sonra Hamlet müəllim dedi ki, yaxşı olardı ki, sən Azərbaycan şeirlərini İngiliz dilinə tərcümə edib də onu İngiliz oxucularına çatdırasan. Ama ona göre de, ama bu şiirim de pis alınmadı ve neyse ben hoşuma geldi. Şimdi onu size okuyacağım. Gün soyuq, hava tutkun, perde çekip toranlıq. Külək əsir durmadan, yağış kəsmir bir anlıq. Tənək divar dibine sığınsa da qorxudan, yine saçı yolunur, her yol qopanda tufan. Hava elə zülmətdir. Ürək sıxır qaranlıq. Bax, mənim də həyatımın buna çox bənzəri var. Bəxtimi külək döyər, gözümdən yağış yağar. Keçmişimi gəzərəm, üzər məni qüssə qəm. Gəncliyimdən söz açmaq mənasızdır. Bilirəm, onu yerlər aparıb, əl çatmazdır o günlər. Dərdli ürək, aram ol. Giləylənmə bu qədər. Qara günün dalınca günəşli günlər gələr. Hamının taliyinə bu hal tanışdır tanış. Hamının qismətidir, çətin anlar, qar yağış. Gərək bəzi günlərin nəsibi olsun kədər. Oh, çox sağ olun.